Hər gün hava haqqında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik. Azərbaycanın martın 13-ünə gözlənilən hava şəraiti açıqlandı. Martın 13-ündə Bakı və Abşeron yarımadasında buludlu hava şəraitinin üstünlük təşkil edəcəyi, əsasən yağmursuz olacağı gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, hava axşam bəzi yerlərdə ara-bir yağışlı olacaq. Mülayim şimal şək küləyi əsəcək. Havanın temperaturu gecə 2-4 dərəcəcə, gündüz 5-7 dərəcə istiləcək. Bakıda gecə 2-4 dərəcəcə, gündüz 5-7 dərəcəcə istiləcək. Atmosfer təzyiqi normadan yüksək 766 mm civa sütunundan 770 mm civa sütununa yüksələcək. Nisbi rütubət 70-80% olacaq. Azərbaycanın rayonlarında sabah havaına ara bir yağıntılı olacağı, bəzi yerlərdə sulu qar, qar yağışı gözlənir. Ayran yerlərdə intensiv olacağı ehtimalı var. Gecə və səhər saatlarında dumanlı olacaq, mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 0-4 dərəcəC, gündüz 4-7 dərəcəCdir. Dağlarda gecə 5-10 dərəcə aşağıda, yüksək dağlıq ərazilərdə 15 dərəcəyə deyə aşağıda, gündüz 0-5 dərəcə şaxta olacaq.